Prezident İlham Əliyev Slovakiya da keçirilmiş mini futbol üzrə Avropa çempionatının qalibi olan milli komandamızın üzvlərini qəbul edib. Milli komandanı təbrik edən dövlət başçısı bildirib ki, bu qələbə Azərbaycan idmanının tarixində qalacaq. Çünki ilk dəfədir ki, ölkəmiz komanda idman növündə Avropa çempionu olub. Çempionu olub. Komandamızın təbrikinin yerli idmançılardan ibarət olduğunu vurğulayan Prezident İlham Əliyev deyib ki, qələbələr xalqımıza yaraşır həm də üç meydanında həm də idman arenalarında